Otağa doğmağa çalışan milçəkləri qovmaq yayın ən zəhlətökən problemlərindən biridir. Hamımız yaxşı bilirik ki, bir çox dərman şirkətləri milçəkləri məhv edən müxtəlif cihazlar və vasitələr təklif edir. Təəssüf ki, onlar insan, xüsusilə uşaq sağlamlığına mənfi istiqamətdə təsirlər göstərə bilir. Milçəkləri evdən qovmağın təbii və zərərsiz üsulunu təqdim edir. Belə ki, evinizə ağcaqanad və milçək girməsini istəmirsinizsə, spirtli sudan istifadə edin. Onunla həşəratları həqiqətən uzaqlaşdırmaq olar. Daim bir yerdə toplaşmağa meyilli olan milçəklər üçün bu ən təsirli yoldur. Milçəklər spesifik qoxuya malik olan spirtə qarşı dözümlü deyil. Spirtli şəffaf qabların, paketlərin içərisinə yerləşdirib qapı önünə, pəncərə önünə və ya hər hansı işıqlı yerə qoyun. Şəffaf paketlər günəş işığının qırılmasına və prizmalar yaranmasına səbəb olacaq. Bu optik təsir sayəsində uçan milçəklər həm qoxudan, həm də işıqdan uzaqlaşmağa çalışacaq.